Hansı ixtisası seçsəm, işsiz qalmaram. Bu günləri tam ətraflı sizin üçün video çəkib məlumat verəcəm. Video çox uzun olmayacaq, ya da ki, mən belə düşünürəm ki, uzun olmayacaq. Amma bütün videolarım mənim uzun olur. Ümumi olaraq, kimi maraqlandırırsa, gələcəyi ilə bağlı planları varsa və gələcəyini çox diqqətlə düşünürsə, bu video sizin üçündür. Məni çox adam tanımır, Emin Vərxanov və mən təhsillə bağlı daha çox videolarla əvvəllər paylaşırdım və sizlə görüşürdüm. Amma indi son vaxtlarda isə daha çox bizneslə bağlı sizlə görüşürəm. Ya da ki, YouTube-da çox da videoları paylaşa bilmirəm, uzun format olduğuna görə. Amma belə deyim də, sizi yeni nəsil var ki, gəlirlər və onların mənim fəaliyyətimlə bağlı heç bir məlumatı yoxdur və mənim özümlə bağlı heç bir məlumatı yoxdur. Çünki YouTube-da axtarış eləyirlər. Həmin bu gənc nəsil YouTube-da məlumat almağa daha meyillidir və YouTube-da da məlumat yazanda xaricdə təhsil, Kanadada oxumaq, Amerikada yaşamaq filan bu barədə axtarış eləyəndə, əsasən Kanada deyək də, mənim videolarım çıxır qarşınıza. Və bu günləri də dediyim kimi sizə təhsillə bağlı video çəkəcəm. Ümumi olaraq mənim özümlə bağlı sizə məlumat verim. Emin Vəlxanov Azərbaycanda hansı ixtisas idi? Elektrik mühəndisliyi ixtisasını Dövlət Neft Akademiyasında oxumuşam və daha sonra Litvaya magistratura dərəcəsinə, ondan sonra Kanadada PhD dərəcəsinə daxil olmuşam. Bütün oxuduğum təhsil falan hamısı təqaüdlə olub. İndi sizə də biraz dəstək olsun bu video. Çox adam bu axır 2 ayda rəylərdə yazırlar ki, məsələn, marketing ixtisasını seçsəm yaxşıdır, yoxsa menecment? Mühəndisliyi seçsəm hansı mühəndislik sahəsini seçim falan. Ümumi olaraq sizə deyim ki, bu sualın sizdə yaranmağına qorxutmayın özünüzü, çünki bu sistemdən gələn problemdir. Niyə görə? Sırf bir seçim verilmir sizə ki, bu bir seçimi seç və buna doğru get. Çünki mənim özümdə də elə olub da, 15 ixtisas var idi və 15 ixtisasın içindən sırf yer dolsun deyə hansını gəldi yazmışdım. Amma elektrik mühəndisliyinə düşdüm və 4 il oxuyub bitəndən sonra da magistratura dərəcəsinə başlayana qədər mən bilmirdim ki, nə oxumuşam, yəni elektrik mühəndisliyi nədir filan. Heç o barədə də iş təcrübəm olmayıb. Və yəni, bu sizin üçün də ağır gəlməsin, normaldır. Özünüzü də çox günahlandırmayın. Amma gələcəyinizi düşünürsünüzsə, bu ixtisası da istər sevərək seçmişsiniz, istər sizdən asılı olmadan, sadəcə hər hansı bir şərtlər daxilində daxil olmuşsunuzsa universitetə, deyək ki, bəziləri sırf vaxt öldürsün deyə, bəziləri indi oğlanlarda olur ki, əsgərlik 4 il müddətli olsun deyə, müddət verilsin deyə, hərbidən müddət verilsin deyə daxil olub. İndi bəzi qızlar var ki, onlar da sırf hələ öz planlarını düzgün formalaşdırmayıblar. Ona görə də 4 ili oxuyurlar ki, yəni boş yerə gəzməkdənsə universitet oxuyum, universitetdə gəzim. Yəni normaldır. Özünüzü çox qorxutmayın, amma gələcəyinizi mütləq ki düşünün. Niyə görə? Gələcəyinizi bu gündən düşünməlisiniz. Bu gün özünüzə nə yatırım eləyirsinizsə, hansı məlumatları alırsınızsa və məlumatları necə alırsınızsa, hardan alırsınızsa, bu sizin üçün gələcəkdə kömək olacaq. Bax, belə bir şey deyim. İxtisası mən nəyə görə seçirəm? Birinci, ixtisas seçən insanların kateqoriyası. Mən bu ixtisası ona görə seçirəm ki, uşaqlıqdan buna həvəsim var və gələcəyimi də bu sahədə görürəm. İkinci, mənim bu sahə barədə məlumatım yoxdur. Sadəcə valideynlərim, nənəm, babam, nə bilim, qohumlarım hamısı bu sahə ilə davam edib. Hamısı həkim olub deyə mən də davam elətdirirəm. Amma heç marağım, istəyim bəlkə də var, bəlkə də yoxdur. Bilmirəm. Sadəcə hazırlaşmışam, daxil olmuşam. Növbəti kateqoriyanın insanları. Mən ixtisasımı ona görə seçmişəm ki, gələcəkdə xaricdə bu sahəyə yönəlim və xaricdə bunu davam elətdirim. Bəzi kateqoriyalar var ki, onlar heç bu videoya baxmırlar. Yəni o kateqoriyayla danışmağa da ehtiyac yoxdur. Vaxtımızı azaldaq biraz. Sənin seçdiyin ixtisas. İndi hər nə səbəbdən seçmisən, artıq bu ixtisasa başlayacaqsan oxumağa. Gələn aydan da, oktyabrdan başlayırsan oxumağa. Belə deyim, sən indidən başlamalısan ki,
Əgər davam eləyəcəksənsə bu ixtisasda araşdırma elə. Məsəl üçün sual gəlir ki, biznes idarə etməkçiliyini biznes idarəçiliyini oxuyub nə işləyə bilərəm? Gözəl insan, biznes idarəçiliyini o insanlar oxuyurlar ki, onların gələcək planları var ki, biznes yaratsınlar. Çünki bu insanlar sırf özlərini yönəldiblər ki, biznes qursunlar və ona görə də daxil olublar və universitetdən bu məlumat alacaqlarını düşünürlər deyə bu ixtisası seçiblər. İndi universitetdən bu məlumatı almayacaqlar deməyim başqa mövzudur, amma sadəcə bu təhsillə bağlı yönəldirəm. İndi necə inkişaf elətdirməlisiniz, biznes yaratmaq falan bu başqa mövzudur. Bu videoda ondan danışmayacağam. Deyək ki, sən biznesin idarəçiliyini oxuyursan və biznesin idarə etmək barəsində təməl bilgiləri, məlumatları öyrənməlisən. Öyrənmirsənsə universitetdən bunu internetdə araşdırma eləməlisən. Və yaxud da ki, sənin heç ixtisas barədə məlumatın yoxdur, sadəcə biznesin idarəçiliyini daxil olmusan və oxuyacaqsansa, gələcəkdə də HR işləyəcəksən. Nə bilim, gələcəkdə necə gedir o? Clerk-in adı nədir? Kargüzar işləyəcəksən. Və yaxud da ki, indi nə olur olsun da hələ ki gələcək planın yoxdur. Amma hazırda oxuyursansa və qəbul olmusansa, çalış ki bunu özünə sevdir. Nə qədər gözündən salsın, nə qədər belə pis baxsın da eləsin də, bu ixtisas artıq səndədir. İndi gələcəkdə dəyişərsən, o öz yerində. Amma indi sevməsən də belə oxu və ümumi orta göstəricilər var ki, GPA balı var. Sonda sənin diplom əlavəsindən biri də verirlər. Onu yüksək tutmağa çalış ki, yəni qiymətlərin yüksək olsun ki, gələcəkdə ixtisası dəyişmək fikrin olsa və ya xaricə getmək fikrin olsa, bu sənə kömək eləyəcək. Yəni indi nə olub olub oxumağa davam elə. Hər nə yolla olur olsun, necə eləyirsən elə, əgər hazırda başa düşmüsənsə ki, ixtisası dəyişsəm mən, birinci kursun sonunu bitirirəm və ixtisası dəyişsəm mənə daha çox dəstək olar, kömək olar, dəyiş. Və istədiyin ixtisas artıq varsa səndə, bu demək olar ki, 5 addım öndəsən başqalarından. Yox, hələ də məlumatın yoxdur. Ona görə deyirəm ki, sənə ixtisası özünə sevdir, gözündən salma. Çünki gözündən salsan 4 il buna dözmək məcburiyyətində olacaqsan. Amma 4 il hər gün bu universitetə getmək, sevmədiyin bir işi görmək çox çətin bir şeydir. Ona görə sənə onu sevdirən tərəflərini tap və internetdə araşdırma elə. Məsəl üçün, biznes idarəçiliyini oxuyan nələri öyrənir, nələri bilməlidir, gələcəkdə hansı perspektivli sahələri var, hansı yerlərdə işləyə bilər və ya hansı bu tutaq ki, gözündə tutduğun bir yüksək bir şirkət var. O şirkətdə biznes idarəçiliyini bitirənlər necə işləyə bilər? İnterviewdan necə keçə bilər? Və yaxud da ki, bu namizəddən tələbləri nələrdir? Bu barədə məlumat al. Və görəcəksən ki, istər-istəməz getdikcə sənə maraq yaranacaq və oxuduğun mövzulardan da hər hansı bir açar sözlər götürəcəksən. İnternetdə baxanda qulağı artıq öyrəşmiş kimi gələcək bu. Və bunun tərəfini sevməyə başlayacaqsan. Fərqi yoxdur. Məsəl üçün, menecment oxuyum, yoxsa marketing oxuyum. Belə bir şeydir. Marketing oxumağa dəyməz. Niyə görə? Çünki hazırda digital marketing var və ya bir çox marketingin növləri var ki, onu universitetə sənə keçmirlər. Universitetdə təməl, o fundamental məlumatlar var ki, onları sənə öyrəcəklər. Amma sosial mediada necə kontent yaratmaq, məhsulu necə təqdim eləmək, insanlarla satış əlaqəsini qurmaq falan bunu sənə öyrədə bilməzlər. Çünki o müəllim bilmir axı bunu. Bilsəydi, özü yəni rəqəmsal bir sahə yaradardı və bundan pulunu qazanardı. Eyni zamanda da ki, bunu tədris eləyərdi. Biznes sahibkarı kimi universitetə dərs tədris eləyərdi. Bu öz yerində. Yox, amma bu ömür boyu müəllim olubsa, bu həvəsi yoxdur bunun artıq biznes öyrətməyə, biznes işlətməyə və sən ondan heç nə öyrənə bilməyəcəksən. Çalış ki, oxuduğun sahəni xaricdə insanlar necə artıq inkişaf elətdiriblər və xaricdəki insanlar bu sahələrindən nələr edirlər, onu öyrən. Fərqi yoxdur. Management, marketing, yoxsa idarəçilik, yoxsa nə bilim nəyinsə təşkili. Bu kimi şeylər hamısı boş-boş şeylərdir. Bakalavr dərəcəsi onsuz da ümumi bir
mövzulardır, ümumi bir ixtisasdır və sən masterə gedəndən sonra, magistratura oxuduğun vaxtda artıq biləcəksən ki, spesifik sahəni seçmisən. Ona görə də indi 10 dəqiqədən çox olmasın da video. Dediyim odur ki, oxuduğun sahəni yaxşı bil, həvəsin olmasa da, marağın olmasa da belə, gələcək planlarına görə və gələcəkdə xaricə çıxmaq istəyin olsa da və indi istəmədiyin sahədə oxusan da belə bunu yüksək tut. Çalışı qiymətləri yüksək tut. O bir məsəl var ki, fərqi yoxdur. Sən sevmədiyin işdə işləsən də belə, gələcək planın varsa, hazırdakı disiplini pozma. Əlindən gələnin artıqlaması ilə ver və səndən tələb olunan nədirsə onun artıqlaması ilə ver və bu sənə gələcəkdə daha çox kömək olacaq. Çünki məsələn xoşlamadığın işə birincisi başlamazlar, ikincisi başlamısansa, bunu özümə də deyirəm ha, yəni sırf sizə demirəm. Özümə də, o əvvəlki ağlımda olan özümə də deyirəm bunu. Bu sahəni seçməzdim. Seçmişəmsə də, dayıcı bu mənim üstümə düşüb də, bununla davam eləməliyəm. Bununla davam eləməyim nəticəsində də mən əlimdən gələnin artıqlamasını verəcəm buna və həddən artıq nə tələb olunursa onu eləyəcəm ki, sırf bu müddəti bitirim və ondan sonra öz planlarıma davam eləyim. Ümid edirəm bu video sizin üçün maraqlı oldu. İkinci hissəsini də çəkib paylaşa bilərəm sizə. Suallar nədən gəlirsə, o barədə çəkib sizinlə video paylaşa bilərəm. Sadəcə rəydə yazın. Və xaricə çıxmaq istəyirsinizsə, hər hansı bir planlarınız varsa, mənim mentorluq proqramım var. Təkbətək məndən və növbəti layihə var ki, orada artıq başqa bir mənim komandamda olan mentorla da siz mentorluq alıb və öz planladığınız gələcəyi qura bilərsiniz. Özünüzdən müğayət olun, Emin Bərxanov. Növbəti videolarda görüşənə dək, hələlik.